Mən bu modanın marağını uşaqlıqdan görmüşəm. Mən bu modanı Instagramda görmüşəm və iştirak eləmək istəmişəm və iştirak eləyirəm. Qrupa, yəni qoşulmaq istədim, yəni iştirak eləmək istədim. İnşallah bu qrupda mən də yer qazanaram. Yer qazanmasam da əsas iştirakımdır. Mən uşaq vaxtından həmişə istəmişəm ki, belə bir layihələrdə mən də iştirak edim və sonunda mənim də bu arzuma çatdım. Valideynlərimin sayəsində mən bu arzuya çata bildim. 4-14 yaş arası modellərin iştirak etdiyi Azərbaycan Kids Best Model 2023 dəb müsabiqəsi təşkil olundu. 26-cı dəfə təşkil olunan müsabiqədə 50-si qız, 50-si oğlan olmaqla ümumilikdə 100 model iştirak etdi. Az yaşlılar maraqlı obrazlarla çıxış etdilər. Onlar arasında səhnədə ilk addımlarını atan fidanlar da vardı. Bu iki müsabiqədə maraqlı məqamlardan biri də dəfələrlə qalib olan iştirakçının bu dəfə münsiflər kürsüsündə əyləşməsi idi. Azərbaycanın ən gözəl uşağı mükafatı Münsiflər Heyəti tərəfindən seçiləcək və artıq 27 may tarixindən ölkəmizin ən gözəl sima modeli kimdir, o təyin olunacaq. Tədbir Azərbaycanın məşhur simalarının iştirakı ilə keçirildi. Ənənəvi olaraq təşkil olunan müsabiqədə qaliblər Münsiflər Heyətinin qiymətləndirilməsi əsasında seçildi. Mən də müsiflər heyətinin sədri olaraq hər zaman səhnədə ən gözəl çıxışlara, ən gözəl performanslara biz üstünlük verərik, qaliblərimizi seçirik və qaliblərimiz sonradan Azərbaycanı bir çox ölkələrdə, beynəlxalq festivallarda təmsil edir və biz ümid edirik ki, onlar böyüyəndən sonra artıq böyük podiumlarda öz sözünü deyə biləcəklər, ulduza çevirə biləcəklər. Tədbirdə gənc modelyerlərin müsabiqə vasitəsilə iştirakçılara kolleksiyalar təqdim etməsinin onların peşəkarlaşmasında mühüm rol oynadığı vurgulandı. Belə müsabiqələrin Azərbaycanda xüsusi istedada malik olan uşaqların və gənclərin yaradıcılıq potensiallarını inkişaf etdirməklə yanaşı, onların ölkə xaricində tanınması baxımından da əhəmiyyətli olduğu qeyd edildi. Fəridə İsmayılova, Kamran İsayev, Xavər Zahirova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.